Hər vaxtınız xeyir, dəyərli seyircilər. Siz bilirsiniz ki, həmişə mən çıxışma başlamışdan əvvəl bir dəramətlə başlayıram, giriş hissəsi ilə. Bir iki misal çəkirəm. Bu səfər çəkəcəyim misal sırf özümlə bağlıdır. Yəni, hansı ki, bu danışacağım hadisənin şahidi özüməm, icraçısı da özüməm. Bir təxminən 5-10 gün bundan qabaq eşitdim ki, Bakıda Intercontinental Hoteli açıblar. Çox gözəl. Intercontinental Hotelinin əvvəlki adını isə heç kim bilmir. Bunun əvvəlcə adı 90-cı ilə qədər olub Cənub Mehmanxanası. Yəni, deyirlər Cənub Mehmanxanası. Elə belə də yazılır Cənub Mehmanxanası. Amma 90-cı ildən sonra bu hotelin adı olmuşdu Ankara. O zamanlar mən İrmatlar rayon icra komitəsinin sədri idim, indiki Səbail. Və istəyirdim ki, bir necə deyirlər, Azərbaycan ən mərkəzi rayonlarının birində bir türk məkanı yaradım özüm üçün. Hotelin adını dəyişdim, Yurjunun, yəni Canım Mehmanxanasının adını dəyişdim, elədim Ankara, Ankara oteli. O zaman hotel demirlər, mehmanxana deyirdilər. Sonra bulvarda bir rus nağılından götürülmüş bir ad var idi, Satko rus nağılından götürmüşlər. Həmən bu Satko'nun da adını mən dəyişdim, elə həmən illərdə. Adını qoydum Altunay. Yəni, bayaq dediyim kimi, bir kiçik bir türk məkanı yaratmaq istəyirdim. Sonra təklif yazdım, verdim Bakı şəhər sovetinə. Ondan sonra bir çox yerlərə müraciət elədim və hindiyə kimi də o müraciəti edirəm və axırıncı dəfə bunu deyəsən, səhv etmirəmsə, reaksiya TV-də demişdim. Çıxış yerlərində demişdim ki, çox yaxşı olardı ki, bəzi şeylərə dəyişiklik olsun küçə adlarında. Hətta demişdim ki, bizdə Abşeron oteli var, mehmanxanası. Bunun adı dəyişilsin, olsun Aşqabad. Çünki bizi Orta Asiya ilə bağlayan yeganə yol Xəzər dənizidir. Yəni, Türkmənistandan gəmi gələndə uzaqdan Aşqabad adını görsünlər. Yəni, ruh yüksəkliyidir bu. Yəni, biz eyni kökdənik, eyni millətdənik. Ondan sonra küçədə Neftçilər prospekti var. Onun adını demişdim, dəyişək, eləyək Türkistan prospekti. Orada kiçik-kiçik mağazalar var. Məsələn, deyək ki, Deluxe var, Bravo var, Gucci var, Bulgari var. Bunlar hamısını dəyişək, eləyək kiçik-kiçik mağazalardır da. Adları olsun bunların Səmərqənd, Buxara, Xarəzi, Mavər, Nəhir. Belə adlar. Yəni, kiçik bir Turan yaratmaq istəyirdim. O vaxt, 90-cı ildə. Ondan sonra dövr ötdü, heç kim qulaq asmadı. Bir neçə dəfə mən müraciət edədim, yenə fikir vermədilər. Hətta bu vardı yazmışdım prezidentə də, xaricdə işləyəndə. Görünür, Ramiz Mehdiyevin əlinin altından çıxmayıb bu məktub. Qalıb orada cırılıb, tullanıb. Sonra bu axırıncı dəfə Billy bundan qabaq deyəsən, Zaur Qərboğlu'nun kanalında bunu demişdim. Yenə sözüm keçmədi, neynək? Söhbətim ondan getmir. Söhbət gedir ki, həmən Yurjun adını dəyişib, Canım Mehmanxanasının adını dəyişib, eləmişdim Ankara. Və birdən-birə Ankara adı bir çoxlarının xoşuna gəlmədi. Bunun adı nədir? Intercontinental. Sözsüz ki, Intercontinental adı kökən, kök cəhətdən bizə daha yaxındır. Nəinki Ankara. Yəni, bunu qəbul eləmədilər. Onda mən bir daha öz fikrimdə, necə deyirlər, durdum ki, xalq iki yerə bölünüb. Yəni, necə iki yerə bölünüb? İndi izah edeyim sizə. İqtidar, bir də xalq. Mən demirəm müxalifət. İqtidar və xalq. Xalq üzünü tutub Türkiyəyə. Nicat yolunu, çıxış yolunu Türkiyədə görür. Türk deyir. Amma iqtidar üzüm tutub Rusiyaya, nicat yolunu, çıxış yolunu, əstəğfirullah, elə bilir ki, Rus iqtidarda oturanlar üçün bir peyğəmbərdir, əstəğfirullah. Sözümü qəribçiliyə salmayın, mən əstəğfirullah sözü dedim. Yəni, hər bir məsələdə necə deyirlər, Rusiya üst tuturuq biz. Səbəb də məlumdur, yatırımlar var Rusiyada. Amma hərdən bir, necə deyirlər, işimiz bərkə düşəndə gözdən pərdə asmaq üçün Türkə üzüdür bizim iqtidardakılar. Türk-türk deyirik onda biz. İşimiz bərkə düşəndə. Elə ki, necə deyilər, quyruğumuz qapı arasından çıxır, yenə Rusiya. Və necə deyirlər, xalqa da deyirlər 5-ci kolon. Və kim ki bunların bu planlarına qarşı çıxır, ona deyirlər 5-ci kolon. Xalq da bunlara deyir 5-ci kolon. Ona görə 5-ci kolon hər iki tərəfə futbol topu kimi tullanır, atılır. Bilirsiniz, mən deyirəm 5-ci kolon kimdir.
O adamlar ki çıxırlar televizora, sosial şəbəkəyə, deyirlər ki, bizim işğal altında torpağımız yoxdur, 5-ci kolon olardılar, məhz olardılar 5-ci kolon. O adamlar ki, çıxırlar televizora, deyirlər ki, bizim ərazi bütövlüyümüz təmin olunub, 5-ci kolon məhz bulardılar. Onlar ki, deyirlər, o adamlar ki, deyirlər ki, bizim, necə deyirlər, Rus məktəblərinin sayını artırmaq lazımdır, Rus məktəbləri inkişaf eləsin, 5-ci kolon bulardılar. Yəni, hər bir cəhətdən Rusya meyil tutanlar, Rusya üz tutanlar, bunlar hamısı 5-ci kolon bulardılar. Xalq isə daha çoxluq təşkil edir. Bu adamlar ki, var, bəyək dedim, yəni ərazi bütövlüyün deyənlər, ondan sonra işğal torpağımız yoxsa işğal altında və deyirlər ki, Rus sülh məramlıdır, amma xalq deyir, işğal məramlıdır. Kim deyir ki, sülh Rus sülh məramlıdır? Bax, onlar 5-ci kolondular. Bunları xalq istəmir. Xalq bunların buradan rədd olub getməsini istəyir. Rusların buradan rədd olub getməsini istəyir. Amma nədənsə biz bunların, daha doğrusu xalq, iqtidar tərəf bunların getməsini istəmir. Çünki biz 31 il bundan əvvəl, daha doğrusu müstəqillik aylarında, 92-ci ildə bunların qovmuşdularsa, 29-da bundan əvvəl özür istəyirəm, necə bunları iti qovan kimi qovmuşduqsa, sonra da bunları xahişlə biz çağırdıq. Ona görə mən deyəmək istəyirəm ki, bu saat xalqla iqtidar arasında böyük bir yarğan var. Xalq üzünü tutub Türkiyə tərəf, Türk deyir. Amma iqtidar Rus. Hərdən bir iş bərkə düşəndə yenə biz deyirik ki, Türk-Türk deyir iqtidarda oturanlar. Bu saat hal-hazır ki, vəziyyət belədir. Dediyim kimi, iqtidarda oturanlar, iqtidar üzünü tutub Rusiya, xalq isə üzünü tutub Türkiyə. Sözü xalq daha çoxluq təşkil edir. İndi mən bu bizim, necə deyil, biyabırçı 10 noyabr sazışından sonra həmən sazış günü, sazışın ertəsi günü nə hadisə baş verdibsə, mən iki prezidentdən misallar gətirmək istəyirəm. Bu yaxşı deyə baş nazir, biri baş nazir, biri prezidentdən. Misallar gətirmək istəyirəm. Bilirsiniz, birinci dəfə, deməli, iqtidarda oturanlar yoxlamaq istədilər ki, görsün xalqın içində əzm var yoxsa yox, döyüşkənlik ruhu qalıb yoxsa yox, yoxsa tam sındırıblar. Bunu bilmək istədilər. 16-cı ildə çocuq mərcanlı hadisə oldu, aprel ayında. Onda gördülər ki, millət sınmayıb. Millətin içində hələ döyüşkənlik əzmi qalıb. Mən zaman xaricdəydim, baxırdım televizora, gördüm ki, bütün vayankomatların qabağı doluydu cavan-cavan oğlanlarla. Getmək istəyirdilər müharibəyə, vuruşmaq istəyirdilər. Amma 3-4 gündən sonra Şoygunun əmri ilə biz geri qayıtdılar. Biz geri qayıtdıq. Və mən bir şey müşahidə edədim ki, deyəsən, iqtidarda oturanlar, daha doğrusu bizim hərbçilərimiz yüksək çinli, Moskvanın əmri ilə təyin olunmuş, Moskvanın göstərişi ilə təyin olunmuş o hərbçilər yoxlamaq istəyirlər. Görsün millətin daxilində əzm var yoxsa yox. Və bunu gördülər, dedilər, yox, bunu sındırmaq lazımdır. Və ona görə də 1767 nəfərin başına belə bir oyun gətirdilər. Bu tərtər hadisələr. Mən köhnəyə qayıtmıram, sadəcə olaraq əlaqələndirmək istəyirəm bəzi məsələləri. Bu yadınıza qalsın. Və 1767 nəfər elədilər cəsus. Və 1767 nəfər, onlardan 11 nəfəri həlak oldu. Dözmədi işgəncələrə. Və yerdə qalanı da canlı meydə çevirdilər. Canlı meyit. 4-5 aydır məsələ qalxıb, qalxdığı kimi də gündən-günə yatır. Və dedilər, güya bunlar cəsus olublar. Demişəm, bir dəfə yenə təkrarlayıram. 135 min, əgər bizim ordumuz varsa, 135 min ordunun içində əgər 2 polk, 2 batalyon, üzr istəyirəm, 2 batalyon əgər cəsusdursa, onda gərək Müdafiə Naziri beyninə bir güllə sıxsın. Çünki o cavab deyil, o cavab deyil, daşıyır. Necə ola bilər ki, 1760 nəfər cəsus çıxsın. Cəsus ola bilər, bu istisna olunmur. Hər orduda, hər batalyonda, polkda olur. Bir nəfər, iki nəfər bir-birlərini tanımırlar bunlar. Amma necə oldu? 1767 nəfər birdən-birə cəsus oldu. Və onda mən belə başa düşdüm ki, 1767 nəfərdən deyək ki, bir 11-i dünyasını dəyişdi. Yerdə qalan da demək olar dünyasını dəyişmiş kimidir. Artıq bunlar canlı meyitlərdilər. Bunların başına görünə oyun gətiriblər. Və baş prokurorlar deyir ki, boş-boş hayküydü bu. Hansı cəsarətini deyir, boş-boş hayküydü. O nəyə gördü? O tabelin silahından başqa silah gəzdirməyib, bilmir döyüşdə olan şeydi. Hindiyə kimi bunu axtaran yoxdur. Bir qədər araşdırdılar, gördülər ki, iz çox uzaqlara gedir, çıxır.
Moskvanın təyin elədiyi hərbiçilərə girib çıxır, Nəcməddinlərə, Zakir Həsənovlara girib çıxır. Bunu məsələni saxladılar. Tez dərhal araya ayrı bir oynatdılar. İndi mən həmin 16-cı ildən üzübəri gəlirəm. İkinci dəfə milləti yoxlamaq istədilər 2020-ci ilin iyul ayının 14-də. Yadınızda var mı o hadisələr olmuşdu? Generalı vurmuşdular, Polad Həşimova, Allah rəhmət eləsin. Və o zaman bir daha yoxlamaq istədilər. Yox, gördülər, yox, millət yatmayıb, millət döyüş əzmindədir. Təsəvvür, onda millət hamısı durdu ayağa. Prezident çıxış elədi, səhv eləmirəmsə, dedi ki, mənim xalqım müharibə başlayır, mən sizə səsləyirəm. Və o zaman minlərlə, bəlkə də 10 minlərlə adam küçələrə çıxdı, gecə vaxtı idi, pandemiya vaxtı idi, nə idi, bilmirəm nə məsələ idi. Polis bunları müşahidə eləyirdi. Təsəvvür eləyirsiniz, o polislər ki, adamı maskasız görəndə 100 metrdən şığıyırlar adamın üstünə. Dərhal bunu cərimə eləsinlər, öz acı qarnına pul almaqdan ötürü. Polis də acdı. Və polis həmən cəmadın üstünə cuman polislər xalqı müşahidə eləyirdilər. Və müşahidə eləyə-eləyə aparıb çıxartdılar bunları Milli Məclisdə. O zaman bizim evin qabağından gedəndə, bu əhali cəmat gedəndə, mən küçəyə çıxmışdım, qışqırırdım ki, getməyin, yalandır bu, tələdir, sizin üçün tələ qurublar, başınıza oyun gətirəcəklər. Mənə əhəmiyyət verin olmamışdı, o zaman getdilər bunlar Milli Məclisə. Və sonra baxdım televizordan bunlar, gördüm bunlar giriblər Milli Məclisə və təəccüb qalırlar, bura niyə gəlmişik biz? Təsəvvür edin ki, günün gün orta vaxtında Milli Məclisə girmək mümkün deyil. Bu səfər polislər bunları pəhbətlə içəri buraxırdılar, dəvət edirdilər, buyurun içəri, xoş gəlmişsiniz. Bunlar da içəri giriblər, heç nə eləmədilər bunlar. Girdiklər kimi də çıxdılar, nə bir şey sındırmadılar, nə dağıtmadılar, nə lüstrə sındırmadılar. Girəcəkdə meşin kreslolar var, divanlar var, heç nə toxunmadılar. Nə şüşə sındırmadılar, nə qapını sındırmadılar. Gəldiklər kimi də çıxıb getdilər. Amma ertəsi günü məlum oldu ki, bunları həbs edədilər. Güya bir qrup, antimilli ünsür, gəlib girib Milli Məclisə. Deyən yoxdur, nağardılar Milli Məclisdə bunlar. Axı, hep işi eləmədilər. Axı, səs verdilər, prezidentin səsinə səs verdilər ki, durmuşuq arxanda. Arxasından duran belə eləyərlər. Bunları həbs edədilər. Bəziləri yatdı, bəzilərin şərti iş verdilər, bəzilərin başına onu getirdilər. Hətta televiziyadan baxırdım, bir adama oxşamayan bir qız da çıxmışdı, deyirdi ki, qapıda əl izləri var, şüşədə əl izləri var, şüşədə əl izi onlarda, qapıda əl izi onlarda. Bunlar nəyi sındırmışdılar axı? Təsəvvür edirsiniz. Sonra prezident çıxış elədi, dedi ki, könüllü gedib yazılsınlar, kim hara yazılı yazılsın, deyənə müharibiyə. Sonra dedi ki, prezident, 150 adam könüllü yazılmışdı, 150 adam. Bu millət ikinci səfər sındı. İki aydan sonra müharibə başladı. Prezident çıxış elədi ki, her döyüşəndən çox könüllüdür. Onu hansı düzgün idi? İki ay əvvəl deyilən söz yoxsa hindi? Bilirsiniz, 150 nəfər könüllü deyiləndə millət pərt oldu. Axı, biz çoxuyduq axı. Niyə bizə belə deyirsiniz? Bu da ikinci. Üçüncü səfər başladı müharibə. Rusiyanın, Kremlin əmri ilə biz başladıq müharibəyə. Əvvəl dedik ki, ermənilər hücum ediblər, sonra dedik, biz hücum eləmişik. Biz başladıq müharibəyə və müharibədə irəlilədikcə, torpaqlar aldıqca biz sevinirdik hamımız. Müharibə qurtarandan sonra 3000 də şəhid verdik. Xeyli sayədə biz qazi oldu, şikəst qayıtdılar. Qaydanlar da ki, sağ-salamat, bilmirlər nə inəsinlər, nə işlə məşğul olsunlar. Deyə, haqlarımız yiyili, baxın, biz işi yarımçıq qoyub getmişdik döyüşə. Nəyə görə işə bərpa olunmuruq? Təsəvvür eləyindir. Bizim qazilərimizin gələn-gələ harada görülüb ki, gəlib intihar eləsinlər? Hansı müharibədə görülüb ki, qazi müharibədən qayıtsın və intihar eləsin? Ancaq biz də Azərbaycanda. Qaydıram bəyəki fikirlərimə. Dedim ki, iki prezidentin çıxışını mən əlaqələndirirəm. Bizdə hansı girdilər Milli Məclisə? Həmən o iyulan 14-də və bizdə çıxış elədilər iqtidar nümayəndələrlə. Dedilər ki, antimilli ünsürlər gəldilər, pozğunçuluq saldılar, aləmi qatdılar, qarışdırdılar, dağıtdılar. Haran dağıtdılar, deyə də bilmirdilər, haran dağıdıblar, göstərə də bilmirdilər. Təsəvvür edirsiniz, indi mən həmin günü bizim o Rus tərəfindən işğal olunan günümüzü, ikinci dəfə işğal olunan günümüz ki, biz işğal olunduq noyabr ayının 10-da, 20-ci ildə. Və deməli, biz küçələrə çıxıb qələbəmizi bayram eləyəndə, amma heç kimin ağlına gəlmədi ki, biz qayıtdıq 91-ci ilin hadisələrindən, 91-ci ilin vəziyyətində qayıtdıq biz. Onu deyən yox idi. Həmin gündə Ermənistanda oldu ixtişaş. Deməli,
bütün Erməni xalqı yığışmış Yerevana, teatr meydanına, oradan da yürüyüş götürdülər. Getdilər Respublika, daha doğrusu hökumət evinə hücum elədilər. Polislər də yardılar, içəri girdilər. Bütün qapını sındırdılar, şüşəni sındırdılar, parketləri sındırdılar, içəri girdilər. Dipçəklər vardı otaqda, onu sındırdılar. Zal gedən otağa, zala daxil oldular. İclas gedən zala daxil oldular. Bütün stolları, skamelanı sındırdılar, dağıtdılar, vurdular. Və Paşinyan çıxış elədi. Paşinyan demədi antimilli ünsürlər. Paşinyan dedi ki, əgər mənim xalqım həmin gecə ayağa qalxmasaydı, hücum eləməsəydi, hökumət evini almasaydı, orada sındırmasaydı pəncərələri, şüşələri, mənim gözümdən düşərdi millət. Mən başa düşdüm ki, millət məğlubiyyətinə barışmayacaq heç vaxt. Başa düşdünüz? Mən misal gətirdim. Bizimkilər girdilər, heç nə eləmədilər, girdilər, yəni çıxdılar. Biz müharibəyə gedirik, döyüşməyə, bunlar oldu antimilli ünsürlər. Amma Ermənistanda hücum elədilər, sındırdılar, pozunçuluq elədilər, aləmi qatdılar, qatışdılar bir-birinə. Bunlar oldular, dedi ki, mən sizin hamınızın Paşinyan dedi ki, qarşında baş əyirəm. Deməli, mən başa düşdüm ki, mənim millətim məğlubiyyətlə barışmayacaq. Bu mənə yetər. Bu, həlbəttə mən bunu çox ürək arasından qəbul edirəm ki, nəyə görə bizdə belə olmadı? Bizdə döyüşənlər döyüşdülər, gəldilər və bir-birdə intihar edirlər. Ya da buradan çıxıb gedirlər. Başa düşürsünüz, axı biz hamımız eyni millətdənik. Biz eyni millətik. Nəyə görə bizə belə oldu? Nəyə görə bizdə qazilər intihar edirlər? Bir məsələni çəkdim, intihar məsələsinə toxundum, onu mən deyim. Keçən il 597 adam intihar eləmişdi. Keçən il, deməli, dekabr ayının, üzülsün, yanvar ayının 1-dən dekabrın 31-nə qədər. Bizdə artıq indi 6-cı aydı bitir ildən. 400-ə yaxın adam intihar eləyib. Biz bu intiharlarla hara gedirik? Biz qayıtıq 91-ci ilin vəziyyətinə, həmən hadisəyə. 91-ci hadisə necə olmuşdu? 91-də Aran Qarabağ özümüzdə idi. Dağlıq Qarabağda ermənilər yaşayırdılar. Dağlıq Qarabağda, 91-ci ildə. Və Rusun dəfələrlə demişəm, yenə deyirəm, yaddan çıxartmayın. Biz döyüşkən millətik, dalaşkən millətik, amma tez barışan millətik və unutkan millətik. Unutmayın bunu ki, Aran Qarabağda aldılar, Rusun göstərişi ilə verdilər. Dedilər ki, ermənilər bunları saxlayın, plastar kimi. O Rus ki, biz üzümüzü ona tutmuşuq, həmən Rusa. O Rus ki, hər devirdə erməniləri silahlandırır, hində silahlandırır və məlumuz olsun ki, bu günlərim hal-hazırda Dağlıq Qarabağda, Ermənistanın yoxa, tək Dağlıq Qarabağın özünün 20 minə qədər ordusu var. Zirehli maşınları da var, hər şeyi var və bunlar da buna Rus verib. Bunun nəzərinizi qalsın bu məsələdə. Biz isə sülh deyirik və bilə-bilə ki, Dağlıq Qarabağda 20 min erməni ordusu var, hər an müharibəyə hazırdılar və hər anda atışma gedir. Dünən də, sırayın gündə, 3-4 gündə açmaq, biz də sülh deyirik. Sülh deyirik. Bu sülh sözünü Allah bizim leksikonumuzdan çıxartsın. Həmişə sülh sözünü deyirik biz. Tək barışıq olsun, əl uzadırıq biz. Və axırıncı dəfə, sonra belə bir məsələ məlum oldu ki, mən demişəm sözümün üstündə dururam yenə, xəritə məsələsi, mina məsələsi. Dedilər ki, 8 aydan sonra, hər dəfə mən çıxış edib, deyirəm ki, mina yoxdur, belə xəritə yoxdur, belə xəritə olmur, belə xəritə olmur. Nəhayət ki, 16 nəfəri biz qaytardıq, əvəzə bizə xəritə verdilər. Ertəsi gündə bildik ki, bu yalançı xəritə imiş, heç belə şey olmayıb, bizə yalan məlumat veriblər, təsəvvür edin. Biz 16 əsri ona görə qaytardılar, ki, əvəzində xəritə almışıq, tək ki, xalq səsini çıxartmasın. Xalq səsini çıxartmasın, xalqdan qorxan eləyən yoxdur, xalqı vecin alan da yoxdur. Amma heç kim deməsin ki, biz elə boş-boşdan qaytardıq, bu bizim qələbəmizdir axı. Və deməli, 16 nəfər qaytarandan sonra bizə xəritə verdilər. Xəritə verdilər, kağız-kuğuz verdilər, nə verdilər, mən deyə bilmərəm. Sonra başladı bu minaların axtarışı. Dedilər, 97 min mina bastırılıb. 2 gün əvvəl eşitdim ki, bir həftənin içində 157 mina tapıblar. Deməli, 7 günə belə 150 mina tapıblar, 157 mina. Onda bu nə vaxta qədər bunu qutarıb çıxarlar, bunu tapıb çıxmasına, hamısına. Bizə bir 20 il vaxt lazımdır. Tək ağdamdan təmizləməkdən ötürü. Bilirsiniz, bu çox dəqiqli tələb eləyən bir işdir, sapör işi. Bu necə oldu? Çox qəribədir. Hindi dedik ki, ya ki, biz ikinci bir xəritəni dərd eləmişik. Mən deyirəm, mən yenə inanmıram. Zəngilan və Füzuli. Bilirsiniz, nəyə görə? Çünki bu rəqəmlər bir qədər məni şübhəyə salır. Mən nəyə görə deyirəm?
ki hemen deyilən rəqəmlər və minalar məsələsində mən inanmıram. Belə bir məsəl var diplomatiyada, belə bir söz var. İki nəfər danışırsa, biri qulaq asır və dərhal fikirləşir. O nəyə görə mənə düzünü deməlidir? Nəyə görə mənə düzünü deməlidir? Söz diplomatiyada əsas xətlərdən birini tələb eləyir. Nəyə görə mənə deməlidir? O düzünü mənə deməlidir. Həmişə şübhə ilə yanaşmaq. Dağlıq Qarabağın ərazisi bildiyimiz kimi 4000 kvadrat kilometrdir. Ağdamın ərazisi 1150.000 kvadrat kilometrdir. 1150.000 kvadrat kilometrə nə qədər şey bastırmaq olar mina? 1150.000 kvadrat kilometrdir. Bu necə olur bunu bastırırlar? 97.000. Mən belə şeyi şübhə ilə yanaşıram. Və bu ərazidən tam qurtarmaqdan ötür, 97.000 minanı çıxartmaqdan ötür. Əgər bir həftədə ərzində 157 mina çıxartmışamsa, deməli mənə bir 10-12 il vaxt, 15 il vaxt lazımdır tam qurtarmağa. İkinci, Füzulinin ərazisi 1386.000 kvadrat kilometrdir. Zəngilan ağlıma gətirə bilmirəm ki, Zəngilanda nəyə görə ermənilər mina bastırsınlar? Çünki Zəngilan o qədər də bunlar üçün önəmli bir yer deyildi. Yaxşı, Füzuli 1386.000 kvadrat kilometrə 92.000 mina bastırıblar. Umumi götürəndə cəmini, bizimkilərin dediklərini inansaq, onda belə çıxır ki, yarım milyon mina bastırıblar. Yarım milyon. Və yarım milyonu bizim çıxartmağa yəqin ki, gələn əsrin əvvəllərinə qədər gedib çıxar. Onu da biz görməliyik. Bu da ikinci xəritəni aldıq güya ki, biz 15 nəfəri azad elədik. Rusun əmri ilə. Yəni, azad elib əvəzinə xəritə alırıq. Bu da inandırıcı deyil. Heç cür inandırıcı deyil. Ona görə ki, 8 ayda artıq müharibə qurtarıb, hələ ortada bir şey yoxdur. Nə gedən var, nə bir şey. Bəs yaxşı, bu sərhəddəki atışmalar gedir, tez-tez deyirlər, atışmalar olur. Deməli, Laçın tərəfdən, Kərbəcər tərəfdən, həmən rusların olduğu sahədən. Bəs onda rus sülh məramları, daha doğrusu işğalayan məramları, hara baxırlar? Ermənilər bizi hər dəfə güllə atdıqca. Hər dəfə bizi gülləyə basırsın. Dünənlərimdə, sırayında dünənlər, bir nəfər yaralanır bizdən. Bəs nəyə görə? Bəs rus işğalayan məramları nə iş görürlər orada? Nəyə görə otururlar orada? Nə işlə məşğuldurlar? Bunu deyən yoxdur. Əgər bunlar həqiqətən gəliblər ki, burada sülh yaratsınlar, mən burada belə sülh görmürəm burada. Keçdim növbəti məsələyə. Və o zaman çox təəccüb doğuracaq bir məsələ çıxır ortalığa. Əgər rus bura gəlibsə və bizim aramızda yenə də atışma gedirsə və ruslar burada nə iş görürlər? Hətta bir məsələ də mən sizə deyim, bir Zöhrab Manasakanyan, hansı ki Ermənistan Xarici İşlər Naziri idi, o istefa verib getdi və bir 20 gün qabaq onun çıxışını eşitdim mən erməni saytına. Dedi ki, onsuz da Aran Qarabağı, Ağdamın, Füzulini, Zəngilan, həmin o yerlər, onsuz da biz qaytarası idik. Rus bizə imkan vermir. Rusiya bizə imkan vermir. Rusiya qoymur ki, bizim aramızda necə deyilə özümüz həll eləyək. Bunun ağızdan çıxan sözdür, Manasakanyan ağızdan çıxan sözdür. Hətta Ara Ayvazyan, sonuncu xarici işlər naziri, ona da buna məcbur eləmək istədilər ki, biz bunu verəcəkdik. Dedi ki, qanunla verməliydik, amma istəmirəm ki, mənim adım tarixdə belə qalsın. Tarixdə olan bu sənədə mən imzamı atmaq istəmirəm. İki xarici işlər naziri buna görə istefa verdilər. Həm Zöhrə Manasakanyan, həm Ara Ayvazyan. Təsəvvür edin, amma bizim deputat nə deyir? Bir deputatımız çıxış eləyib, deyir ki, Qarabağda partizan müharibəsi olmalıdır, partizanlar olmalıdırlar. Bu adam ümumiyyətlə kitab oxuyub, yoxsa yox. Dünyadan xəbəri var, yoxsa yox. Mən öz ərazimdə partizan qrupları yaradıram. Öz ərazimdə. Partizan qrupası olur, o bir ərazilərdə olur. Əgər mən işğal eləmişəmsə, orada olur. Mən öz ərazimdə. Axı siz deyirsiniz ki, işğalat torpağımız yoxdur bizim. Əvvəl bunu deyirsiniz ki, bizim bütün ərazi bütövlüyümüz təmin olunub, bizim işğal altında torpağımız yoxdur. Sonra deyirsiniz ki, burada biz partizan qrupları yaradaq. Bunu bir düşünsünlər, sonra danışsınlar. Bu partizan qrupu yaradan təklif edən adam ömründə kitab oxuyub, yoxsa o bilirmi ki, partizan nə deməkdir? Sözün mənasını bilir, yoxsa yox. Bilirsiniz, həmin o Rusiya ki, biz üz tutmuş o Rusiyaya. Necə deyirlər, o Rusiya ki, Ermənistanı silahlandırırdı. Biz yenə Rusiyadan əl çəkməmişik. Təsəvvür edin ki, bizə İskəndər atdılar, dinmədik. Yalançı bir vertolotu yandırdılar, göydən yer atdılar, onu demədik. Qalıqları yerə düşməmiş, üzr istədik. Bizə fosforlu raketlər atdılar, ondan sonra kasetli raketlər atdılar, dinmədik. Yenə Rusun əlindən tutduq.
yine Rusdan necə deyirlər qarşını diz çöktük. Rusya biz təslimçiliyimizi, Rusya necə deyirlər öz sadiliyimizi hər dövrdə bildiririk. İndi axırıncı məsələyə mən gəlirəm ki, axırıncı, bir 3-4 gün bundan qabaq, bəlkə bir həftə bundan qabaq Xəzərdə bir partlayış oldu. Xəzərdə partlayış olanda dərhal həmin günü Rusiya kanallar dedi ki, Xəzərdə sualtı qayıq partlayıb. Biz nə dedik? Bizdən çıxdı bir nəfər alimdir güya, yetərmişli. O dedi ki, Xəzərdə adalar var, adalarda vulkan olub. Bir şey çox təəccübüldü. Nəsə Rusiya ilə, nəsə Ermənistanla bir şey olan kimi dərhal bizdə bir hadisə baş verir. Biz də İskəndərə atdılar, səsimizi çıxartmadıq. Ona görə mən deyirəm ki, bunu bir ay əvvəldən mən xəbərdar eləmişdim. Bu da mənim kanalda çıxış eləmişdim. Kanalda mən demişdim ki, Lavrov gəldi, dedi ki, будем делать все, чтобы, как вы и подчеркнули, все исходили из того, что военные аспекты закрыты. Сейчас нужно заниматься деталями на земле. Там есть вопросы, касающиеся делимитации, демаркации. Не все просто, но все решаемо. По нашему убеждению, военные эксперты с участием дипломатов могут договориться о взаимоприемлемых развязках. И обменяемся мнением по процессам постконфликтного урегулирования на Горном Карабахе и вокруг него. Мы, кстати, будем всячески готовы поощрять наши компании участвовать в восстановительных работах, в программах, которые вы запланированы. И, конечно же, обменяемся мнениями по более широкой региональной тематике, по каспийским проблемам на основе тех решений, которые позволили подписать конвенцию о правовом статусе Каспия. Və o zaman bizim diplomatlarımızdan heç biri demədi ki, nə məsələdir Xəzərdə. Sonra mən çıxış elədim ondan bir ay sonra. Milləti ayıq salmaq istədim ki və iqtidarı da ayıq salmaq istəyirdim. Bu çıxış eləyirdi Lavrov da sonra birdən məsələ deyir ki, bizim özümüzün də sizlə problemimiz var, Xəzərin problemi. Və o zaman heç bu diplomatlardan biri demədi ki, bizim axı Xəzər 5 yerə bölünübsə, belə deyək ki, Qazaxıstan, İran, Türkmenistan, Azerbaycan ve Rusya. Kazakistan'la benim hiçbir problemim yoktu. Türkmenistan'la biraz problem vardı. Artık yoluna koyulmak üzereydi. İran'la problem var ama seninle benim problemim yoktu. Hansı problemdi? Xakirim Lavrov onu dinen. Burada iki şey anlaşıldı. Ben iki mesele başa düştüm. Ya Lavrov artık ayıqlığını itirib, sayıqlığını itirib veya da Lavrov bizim diplomatlar diplomat saymırdı. Ne istesem diyebilirim. Çünkü bu sualı buna vermediler. Bilirsiniz, bəzən çıxırlar televizora, sosial şəbəkələrə, politologlar, ondan sonra siyasi rəhbər, siyasi partilərin rəhbərləri danışırlar. Bilirsiniz, elə danışırlar ki, nə şiş yansın, nə kebab, nə qahınla qahmıxa vururlar. Yox, bilirsiniz, bu onların sənəti deyil də, diplomati. Onu mən sənətim dedi, ömrümün çox hissəsini buna həsr eləmişəm deyək. Kim nə danışırsa dəl havadan tuturam. Mən havada aldım ki, Lavrov bizə mesaj attı ki, Xəzərdə bizim problemimiz var, sizlə problemimiz var. Və bizim diplomatlar ki, oturmuşlar prezidentin yanında, sağında, solunda. Onların heç biri demədi ki, bu nə məsələdir, nə problem? İndi necə oldu Lavrov bu sözü deyəndən? Bir ay sonra partlayış oldu. Axı, mən bunu demişdim bir ay əvvəl sizə. Biz ona görə deyirəm, peşəkarlar yoxdur ətrafınızda. Hamısı qeyri peşəkarlardır. Qeyri peşəkarlar da bugünkü iqtidarı əl verir. Çünki bunların düşüncəsi yoxdur. Bunlar bilmirlər, işi bilmirlər. Burada Rusiya deyir ki, sualtı qayıq partlayıb. Biz deyirik ki, yox partlamayır. Və ikinci bir sual çıxır meydana. Nə vaxta qədər biz Rusun bizi elədiklərini, iblislikləri örtbasır eləyəcəyik? Nə vaxta qədər? İndi mən yekunlaşdırıram çıxışımı. Bir söz demək istəyirəm. Yəni, o bilirsiniz ki, məlum məsələdir ki, Rusiya hər dördə bizim başımıza oyunlar gətirib. Bugünkü bizim hürriyyətimiz əsarətdən də rəzildi. Əsarətdən də aşağıdır. Bugünkü bizim idarə olma, dövlət idarə olunur ədalətlə yox, cinayətlə idarə olunur. Bizim din rəhbərlərimiz, dini xadimlərimiz ibadətlə yox, cəhalətlə milləti idarə edirlər, cəhalətlə. Bunu hər gün qəzetdə oxuyuruq biz. Və bugün bizim ticarətimiz biznes adı altında. Ticarətimiz qarətdir. Biznes deyil, qarətdir. Əgər belə gedərsə biz nə gözləyir 10 ildən sonra? Oturun fikirləşin. Bilirsiniz, indiki vəziyyət olduqca ağırdır, çətindir. Son dərəcə ağırdır. Millət dolana bilmir, həqiqətən yaşaya bilmir.
Və təsəvvür edin ki, birdən-birə əvvəl suyun qiymətini artırdınız. Millət danışmadı. Heç bir səsini çıxartmadı. Sonra benzinin qiymətini artırdınız. Sonra ikinci növ benzinin qiymətini artırdınız. Millət səsini çıxartmadı. Ərzaqlardan söhbət getmir. Ərzaq günbəgün artır. Günbəgün. Və indi də birdən-birə qazın qiymətini artırdınız. Mən deyərdim, ağla gəlməz dərəcədə. Və yaxşı, bunu hamda deyir ki, tarif şurası belə, tarif şurası elə. Tarif şurası kimdir? Belə bir şura, ümumiyyət tarif şurası dünyada yoxdur, bir dənə bizdə var. Bilirsiniz nəyə görə? Bütün səhvləri onların boynuna qoymaqdan ötürü. Belə lazımdır axı. Nəsə bir səhv eləyib, tarif şurası eləyib, bizim xəbərimiz yoxdur. Tarif şurası öz başına işləyə qaldıra bilməz. Əvvəla ona görə ki, bizim prezidentimiz tez-tez deyir ki, hər şeyin necə olmağını, necə olacağını mən yaxşı bilirəm. Yaxşı, bunu deyir. Deməli, bunun xəbəri var, özü göstəriş verir, qiymətlər artsın. Amma bir nəfər demir ki, 2 milyon işsiz olan respublikada, 2 milyon işsiz və 1 milyon 500, 1 milyon yarım adam təqaüd alırsa, bunlar hardan çıxardı versinlər bu qazın pulunu? Olmayan nasıl, olmayan şey nəyini versinlər bunlar? Təsəvvür edin ki, işıq alət anirəm mən ki, bir lambışqanın altında oturur, 3 nəfər, 4 nəfər dərs oxuyur. Bunların aldığı təhsil nə olacaq? Necə olar? Alə tanıyıram ki, mən qaza da ekonomiya eləyir. Alə tanıyıram ki, mən suya da ekonomiya eləyir. Hər şey ekonomiya eləyir. Ax, bu qədər olmaz ekonomiya eləmək. Bilirsiniz, suya ekonomiya, qaza ekonomiya, işıq ekonomiya, bu mümkündür. Yaşamaq deyil bu. Bu bilirsiniz nə deməkdir? Bu genosid deməkdir. Milləti olunan genosid. Mən bir dəfə genosid haqqında danışmışdım. Bilirsiniz, bir milləti məhv eləməkdən ötürü, İki üsul var, 4 şərt. Bunu demişəm, yenə deyirəm, yadınızda qalsın, lazım olar sizə. Bir genosid, biri etnosid. Qısa cümlələrlə izah edəcəm sizə. Genosid budur ki, tutduğun ölkəni tutursan, hamısını ucdan tutma qılıncdan keçirirsən. Bu mümkün deyil, çünki özünü qoruyanlar olur, saxlayır. Tarixdə belə hadisələr olub. İkinci var etnosid. Etnosid də iki formada icra olunur. Passiv etnosid, aktiv etnosid. Aktiv etnosid budur ki, tutduğun ölkənin əhalisin sən qılıcdan keçirmirsən, öldürmürsən, yeməyə çörək verirsən, içməyə su verirsən, amma deyirsən ki, öz dilində danışma, öz adətinə əməl eləmə, öz bayramlarını qeyd eləmə. Bu yavaş-yavaş beyindən silinir. Buna deyirlər brainwashing. Deməli, beynin yuyulması, silinməsi. Bu aktiv etnosiddir. Bir də var passiv etnosid. Passiv etnosid daha təhlükəlidir. Deyir ki, sən öz dilində danış, öz adətinə əməl elə, öz bayramlarını keçirt, amma yadına qalsın. Mənim dilimdə danışmasan, mənim dediklərim eləməsən, səni pis olarsan. Sənə çox çətin olar. İstər-istəməz bu qorxudan bunun dediklərini icra eləyir. Amma bu saat hal-hazırda bizdə gedir, dünyada belə şey olmayıb ki, millətə verməyən şeyi millətdən geri almaq. Bu da bugün bizdə baş verir. Bilirsiniz, nətəridir? Nəinki təhsili birdən-birə yox eləmək. Elmi yox eləmək, səhiyyəni yox eləmək, bu hamısı baş verib bizdə. Bizdə elm də gedir. Elmimiz yoxdur, təhsil yoxdur, mədəniyyət yoxdur, heç nəyimiz yoxdur. Təsəvvür edirsiniz, biz nə gündəyik, biz bilmirik nəyiniyək. Təsəvvür edin ki, elmimizin başında oturub elmsiz Mehdiyev. Yəni, onun haqqında mən yavaş və bəzi sənədlər var. Yığıram ki, bu adamın elmi dərəcəsi ləğv olunmalıdır. Hamısı namizədliyi nə qədər? İkincisi, mənim təhsilimdə... Təhsilimə rəhbərlik eləyən adam bir saat olsun dərs deməyib. Təhsil nədir bilmir. Mədəniyyət nazirimiz, bilirsiniz, əməkdar artistinə, xalq artista fərqini bilmir. Biz hara gedirik belə? Bütün aparatda, prezident administrasiyasında, bütün danışıqlar gedir rus dilində. Bizimkilər getmişlər Aşbiyə, Aşbada danışıq, tərtər məsələsi üzə çıxanda onun üstündən ötdürlər. Heç nə deyən yoxdan, danışan yoxdur. Bəs bir fikirləşən varmı ki, biz 10 ildən sonra nə gözləyir? Və mən tam əminliklə deyə bilərəm ki, biz 28 ildə heç nə nail olmamışıq, ancaq geriləmişik. 28 ildə ancaq biz, 28 ildə 10 ilini deyirdilər ki, naşı siyasətçilərin səhvlərini düzəldirik. Ondan sonra idman komplekslərin, idman yarışları, nə bilim, formula, konsert, Eurovision, nələr, iş bəlkə düşən kimi naşı siyasətçilərin səhvlərini düzəldirik. Bu naşı siyasəti 11 aya nə qədər səhv eləyə bilər ki, hələ bunu qutarmaq mümkün deyil. Bilirsiniz, indiki vəziyyət mən nəyə gördüm 91-ci ilin vəziyyətindəyik? 91-ci ilin vəziyyətindəyik, ona görəyik ki, 91-ci ildə həmin o ərazilər özümüzdə idi.
Ama indi ondan da pisik. Çünkü bu saat hemen o ərazi ki biz deyirik ki ermənilər Dağlıq Qarabağ məsələsi. Dağlıq Qarabağda həm Rus var, həm erməni var. Azərbaycanlı yoxdur. Ama 91'də hələ Azərbaycanlılar var idi orada. Yaşayırdılar, qalırdılar Azərbaycanlılar. Get-gedə biz geriləyirik. Nə pul var, nə bir şey. Milletin 5 milyondan bir qədər artıq tərkib respublikan gedib 8 min durub növbəyə getmək istəyir. 8 mini də. Təsəvvür edin ki, get-gedə ölkə boşalır. Respublikada 5 milyon əhali var. O 5 milyon əhalinin 4 milyonu artıq Bakıda yaşayırlar. Bakıda yerləşiblər. 4 milyon Bakıda yaşayır. Onun 5 milyonun 4 milyonu. Azərbaycan rahat uşağı oxşayır. Elə bir rahatdır. Baş böyük, bədən balaca. Hamı gəlir Bakıya. Bakıda iş yeri yoxdur, heç nə yoxdur. Və bir daha soruşuram. Bu ixtiyarı sizə kim verdi ki, bütün zavodları, fabrikləri, kombinatları, müəssisələri dağıtdınız, söktünüz ki, cəmaat sizdən asılı olsun. Cəmaat pul tapmasın. Cəmaat işləyə bilməsin. Hamı da buradan gedir. Nətər oldu? Dünya hər yerində iş var, iş tapırlar, işləyirlər. Bizdə yoxdur. Nəyə görə bunları siz dağıtdınız? Ona görə ki, millət buradan getsin. Sizə millət lazım deyil. Sizə Azərbaycanlılar lazım deyil. Bəli, bugün bizim hürriyetimiz əsarətdən də aşağıdır. Deyəcəklərim bu qədər.